Gəncədə yaşayış binasında partlayış baş verir. Nəticədə 2 nəfər həyatını itirib, yaralılar var. Hadisə Gəncə şəhəri İsaq Cəfərov küçəsində yerləşən 5 mərtəbəli yaşayış binasında baş verib. Partlayışla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Gəncə regional mərkəzi və Dövlət yanğından mühafizə xidmətinin qüvvələri dərhal əraziyə cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilirkən binanın 4-cü mərtəbəsində yerləşən mənzildə partlayış baş verdiyi və dağıntı yarandığı müəyyən edilib. Əməliyyat şəraitinə uyğun olaraq həyata keçirilmiş aparativ xilas etmə əməliyyatı sayəsində dağıntı altından 4 nəfər sağ çıxarılaraq təcili tibbi yardım briqadasına təhvil verilib. Hadisə nəticəsində 2 nəfər həyatını itirib. Hadisə ilə əlaqədar aidiyyəti qurumlar tərəfindən araşdırma aparılır. Qeyd edək ki, ilkin məlumata görə ölənlər 1960-cı il təvəllüdlü Mehriban Paşayeva və Könül Xudaverdiyev adır. Hadisə nəticəsində xəsarət alanlar isə Əliyeva Nurana Şahinqızı 1999-cu il təvəllüdlü, Yusupova Fəruzə Ələkbər qızı və 1991-ci il təvəllüdlü Orucov Bəxtiyar Əsəd oğludur.